Rahat və asanlıqla sadəcə ilıq su ilə bunun təmizlənməsi o qədər rahatdır ki, bir dənə kipirlərimin Kipriklərimdə biraz qaynaqlar qalıb, onun üzərindən tətbiq edirəm. Ancaq bunu çıxartmaq rahat olduğuna görə bir qorxusu yoxdur. Bu qədər yaxın gəlməyə razıyam nəticəni göstərmək üçün. Bir dənə baxın necə gözəl uzatdı kiprikləri. Sadəcə ilıq su ilə biraz yaş edirik və çıxardırıq. Əlavə olaraq heç bir makyaj silmə məhsuluna ehtiyac yoxdur. Bütün məhsul toz kimi ovuldu və çıxdı. Bu formada. Əsas məsələ misellər su ilə kiprikləri ovalanmadan, dartmadan, heç bir şəkildə sadəcə ilıq su ilə 3 dəqiqəyə bütün məhsulu gözümüzdən, kipriklərimizdən çıxartdıq. Düşünürəm bunu mənim kimi maskara yumağı sevməyən xanımlar çox sevərək istifadə edəcək. Əsas odur həm kiprikləri həcmli edir, həm qalıcılığı əla olur, gün boyu göz altına qaraları yayılmır və təmizlənməsi sadəcə 3 dəqiqə adi su ilə vaxtımızı alır. İstifadə etdiyim məhsul bu idi. Golden Rose'un yeni, həm çox qəşəng uzadan, həm də rahatlıqla təmizlənən maskarası.